Salam bir daha dəyərli dostlar, bir daha da hamınızı salamlayıram. E, mənim e, Facebook profilimi ola bilsin e, spama göndərdilər, onun üçün təpşiriliblər də. Yəqin ola bilsin Zakir Fərəzovun proqramistləri var, güclü proqramistləri. Ola bilsin onun üstündə e, nə bilim, ola bilər də, e, mənim bu Facebook səhifəmi vururlar, neynələr. E, amma bir müraciət eləmək istəyirəm e, burdan bizi yetim qoyan Zakir Fərəcov kimi zalim icra başçısının əlində yetim qoyan prezidentimizə müraciət edirəm. Cənab prezident, ə, hökumətiniz tərəfindən, sizin tərəfinizdən ə, milli məclisdə islahatlar aparıldı. 2 il bundan qabaq. Biz də buna çox sevindik vətəndaş olaraq ki, qocalmış, xalqı xidmət eləmeyən deputatları ordan uzaqlaşdırdılar. Bizə təzə adlar daha doğrusu. Amma yeni deputatlar, yəni gəldilər, daha doğrusu yeni yox, əvvəlki əvvəl də deputat olanlar indi də gəldilər bir daha deputatlığa. Yəni o köhnələrinlə bir çoxları, demək olar, bir çox deputatlar, bəzi deputatlar köhnə deputatlar, xeyrisi deputatlardan heç bir fərqləri yoxdur demək olar onların o deputatlardan biri də Sumqayıtın 4 dənə, 5 dənə, Balaca Sumqayıtın 4 dənə, 5 dənə deputatı var. O deputatlardan biri də bizə heç vaxt vəkillik eləməyən deputatı Tahir Mirçilidir. Tahir Mirçili. Tahir Mirçilinin köməkçisi Cavid Məllim demək istəmirəm, çünki müəllimə müəllim deyirlər. Cavid фамиliyində bilmirəm. Son dəfə keçən il onun yanına getdim ki, E, deputatın qəbuluna gəlmək istəyirəm. Dedi ki, sənə zəng eləyəcəm, çağıraram. E, ondan sonra mən Tahir mil ilə zəng elədim, e, bir daha da xatırladım, xatırlatdım ki, bizim problemimizi Milli Məclisə çatandırsən. E, o da dedi ki, nə bilim, harda qaldırmışam, nə yalan, yalan doğru bilmirəm də. Amma mən buradan müraciət edirəm, e, islahatlar aparan, prezidentimə müraciət edirəm bir daha da. E, cənab prezident, xahiş edirəm ki, ə yenidən islahatlar aparasınız. Bu ıı, Milli Məclisdə vətəndaşlara xidmət etməyən, hava yerdə dövlətdən maaş alan deputatları xahiş edirəm ıı, Milli Məclisdən ümummətə uzaqlaşdırasınız. Deputatın vəzifəsi görəcəyi işi nədir? Yəni biz vətəndaşların ıı, bildikləri məlum problemlərimizi Milli Məclisə səssəndirmək. Bu səssəndirmək də nədir axı beyəm? pullandı bəyən provətəndaşın problemlərini, yerlərdə olan problemlərini Milli Məclisə çatendirmək. O da pullandı deyil ki, bəs bunun üçün dövlətdə maaş aradılar. Nə üçün maaş aldılar bəs? Belə deputatları da xahiş edirəm, Tahir Miçikli kimi deputatları da Milli Məclisdən uzaqlaşdırasınız. Sizdən çox xahiş edirəm. Çünki onlar bizə xidmət etmirlər. Bizə xidmət etməyən və biz vətəndaşlara xidmət etməyən deputatlar bizə lazım deyil. Biz xalqa da lazım deyil, bu dövlətə də bəlkədə lazım deyil. Çünki onlar öz maraqlarına qulluq edirlər. Vətəndaşların, biz vətəndaşların maraqlarımıza qulluq etmirlər, problemlərinizi e, bir dəfə dostum də Milli Məclisə səsdəndirmirlər. E, nəzər yetirin, cənab prezident, bu ölkə sahib çıxın, e, bizi qoyumusuz yetim. Yetim qoymusuz, cənab prezident. Bizi qoymusuz yetim. Taleyimiz də bu Zakir Fərəcov kimilərinin əlindədir, zalim icra başçılarının əlindədir. Ə, tahir Mirçinin əlindədir. Bizə və keş va vəkillik eləməyən ə, Tahir Mirçinin əlindədir. Bizi yetim qoymayın, cənab prezident. Bizə biz sizə bir nəyinki prezident, nəyinki başqan, öndər, biz sizə ata da ata kimi də baxırıq. Amma siz bizi yetim qoymusuz. Bax belə zalim icra başçılarının əlində Bizi yetim qoymayın, bizə yazğınız gəlsin, cənab prezident. Bizə yazğınız gəlsin. Bu ölkəyə sahib çıxın. Biz kasiblərə sahib çıxın. Bizi yetim qoymayın. Bizi sahbsiz yetim qoymayın. Bir heç olmasa dəmir yumruğunuzu Sumqayıta da gətirin. Bizim də bəxtimiz 90 dərəcə, 160 dərəcə dəyişsin. Biz də özümüzü xoşbəxt hiss edək, balalarımızın üzünə dişk baxa bilək. Sağ ol.